Üzeyir Hacıbəyli, Azərbaycanda musiqi təhsili. Azərbaycan türkləri istedadi musiqicə nə Osmanlı türklərindən, nə də qonşuları iranilərdən heç də geri qalan deyildirlər. Qafqaz millətləri üçün də isə musiqiyə ən müstəyid olanlara Azərbaycan türkləridir desək, zərrəcə mübaliğə olmaz. Bunların bir çoxu məşhur xanəndə və sazəndələri deyil yalnız özləri içində, bəlkə ümum Qafqaz millətləri arasında tanınmış və şöhrət qazanmış musiqarlardır. Tarzən Sadıqların, xanəndə Əbülbağların, Aşıq Nəcəfquluların adları və sədaları Qafqazın hər bir yerində məşhur olub, beynəlmələr bir mahiyyətdə ad qazanmışlardır. Əgər əvvəldən bir takım dini, ürfi və siyasi məmaniyyətlər mövcud olmasaydı, Azərbaycan türkləri deyil yalnız şərqin, bəlkə qərbin dəxi meydani sənətinə də məharət göstərib rəqabət edə biləcək sənətkarlar yetişdirə bilərdi. Azərbaycan türklərinin musiqisi və bu musiqinin əsasları haqqında Maarif və Mədəniyyət Məcmuəsinin irəlidəki nömrələrində müfəssəl məlumat verəcəyimizi vəd edib, əsl mövzumuz olan məsələyə keçirik. Bu məsələ Azərbaycanda musiqi təhsili haqqında olub, məqsəd Maarif Komissarlığının bu yolda nə kimi fəaliyyətdə bulunduğundan və musiqi təhsili işinin nə halda olduğundan lazımınca xəbərdar olmaq istəyənlərə məlumat verməkdir. Bakı hələ Çar hökumətinin quberniya şəhərlərindən biri əd olunan zamanlarda burada Rus İmperator Musiqi Cəmiyyəti adlanan bir müəssisə-i musiqiyənin şöbəsi olmaq üzrə bir musiqi məktəbi mövcud idi. Bu məktəb Bakıda 25 sənəlik uzun bir müddət ömür sürüb müntəzəm bir sürətdə yaşadığı halda qapılarını musiqi təhsili arzusunda bulunan türk balaları üçün daima bağlı saxlardı. Bu qədər uzun bir zaman içində bu məktəbdə bir nəfər də olsun yerli türklərdən oxuyan və məktəbi bitirən olmadı. Məktəbin mövcud olub olmadığı haqqında yerli türklərin xəbəri belə yox idi. O idi ki, musiqi bir bu qədər müstəyid olan türklər illərcə musiqi təhsilindən məhrum qalıb, meydana bir nəfər də olsun elm qazanmış və təsir görmüş musiqar çıxara bilmədilər və bunun nəticəsidir ki, bugün türk dilinə tərcümə edilmiş olan Avropa operalarını xalqa göstərmək üçün özgə dildə danışan artist və musiqarlara müraciət etmək məcburiyyəti vardır. Fəqət xalq deyir ki, yaman günün ömrü uzun olmaz. Rus inqilabi kəbiri mənhus çar hökumətini alt-üst etməklə ümum millətləri zəncir əsarətindən xilas etdi və onların üzünə əsrlərcə bağlı qalan maarif və mədəniyyət qapılarını açıb taybatay qoydu. Elm və sənət təşnəsi olanlar özlərini Darül Elm, Darül Füyunun, Darül Bədayi ağışına atıb elm və ürfandan bəhrəmənd olmağa fürsət tapdılar. Musiqi məktəbləri dəxi qapılarını olduqca gen açıb təhsili sənət həsrətində olanları dəstə-dəstə içərisinə qəbul etdi. Əvvəllər 150-dən artıq şagirdi olmayan Bakı Musiqi Məktəbinin dəxi bu səfərki şagirdləri ədəddə 4-5 minni təcavüz etməyə başladı. Fəqət əcaib bir hal, bu 4-5 min nəfər şagirdin qismi əzəmi türklərdən olmaq lazım gəldiyi halda bunların ədədi biləks 10-15 nəfərdən artıq ya ola, ya olmaya idi. Burada hər bir kəsin türk balaları elm və sənətdən qaçırlar deməyə haqqı var idi, çünki məktəb qapısı hər kəs üçün bir əndazədə açıq idi və təhsili sənətə qarşı heç bir məmaniyyət yox idi. Xalq Maarif Komissarlığı işin bu cəhətinə lazımınca diqqət yetirməyə məcbur olub, bu məəssif halın səbəblərini aramağa başladı. Nəticədə məlum oldu ki, illərcə yalnız gendən tamaşa etməyə alışmış olan türk balaları birdən-birə özgələrə qarışıb təhsili elm və sənətə həvəs göstərəcək qədər cəsarətdən məhrumdurlar. Ona görə bunlar üçün xüsusi şərait üzrə təşkil edilmiş məktəb və mədrəsələr lazımdır. Bunun nəticəsi idi ki, xüsusi Darül Müəllimat, Darül Müəmmeyn, institutlar, texnikumlar və əz cümlə Darül Musiqi təşkilinə lüzum görüldü. Bu məktəblər açılar-açılmaz türk balaları intizar mafövqündə bir həvəslə özlərini irəli atdılar və biraz çəkmədi ki, məktəbləri tam mənası ilə doldurdular. Böylə ki, 2 sənə bundan əvvəl açılmış olan Azərbaycan hökumət türk musiqi məktəbində bugün 500-dən artıq şagird təhsili sənət etməkdədirlər və bundan artığını qəbul etmək mənzildarlıq cəhətincə imkan xaricində olduğundan bir çoxları qəbul edilməyib qalırlar. İş o məqamı çatıbdır ki, hələ çadırı içində yaşamağı tərk etməmiş olan arvadların qızlarının əlindən tutub, bunu da musiqi məktəbinə qəbul edin deyə yalvarmağına rəğmən daha məktəbdə yeri yoxdur deyə iddiasını rədd etməyə məcburiyyət görünür. Hələ məktəbdə təhsil məccani olmayıb, tədris haqqı verilmək lazım olduğunu da nəzərə almalı. Azərbaycan Hökumət Türk Musiqi Məktəbi 2 sənə bundan əvvəl təsis edilib. Birinci sənə 140, ikinci sənə 250 və üçüncü sənə isə 500-dən artıq şagird oxutmaqdadır. Bu şagirdlərin haman yarısı qız və yarısı oğlanlardır. Məktəbdə tədris edilən dərslər bunlardır. Piano dərsi, violon, violonçel, kontrabas, fleyta, klarnet, valtorn, trombon, qərbi qina, şərqi qina, tar,
kamança, elmi musiqi və xor dərsləri. Piano dərslərinin 4, violonun 5, tar və kamançanın 4, şərqi qinanın 2, qərbi qinanın dəxi 2, elm musiqinin 5 və s. dərslərin birer müəllimləri olmaq üzrə cəmisi 40 nəfərə qədər müəllim vardır. Bu müəllimlərin qismi əzəmi ali musiqi təhsili almış və sənələrcə müəllimlik təcrübəsində bulunmuş zübdə pedagoglardandır. Məktəb 1-ci və 2-ci dərəcəli olub, müddəti təhsili 8 sənədir. Məktəbi bitirəcək olan şagirdlər musiqidən lazımınca məlumat almış, öz ixtisası dərslərindən kəsb və məharət etmiş, musiqarlar sənəti ilə çıxıb istəsələr konservatoriyaların ali sinifinə daxil olub, ikmali təhsil edə bilər. İstəməsələr öz işində mahir bir sənətçi sifəti ilə qulluqlara girib ifa-i vəzifəyi musiqi edə bilərlər. Məktəbin ən yaxın məqsədi türklərin musiqi sənətinə alışdırmaqla bunlar üçün yeni bir sənət qapısı açmaq, əlavə məxfi qalmış olan məharət və təbi sahiblərin zuhurə çıxarmaqla bəşəriyyətə bu yolda xidmətlər göstərməkdir. Digər böyük bir qayəyə əməl vardır ki, o da Şərq musiqisini məktəb vasitəsilə tərəqqi etdirib, Qərb musiqisinin bugün işğal etməkdə olduğu uca mərtəbələrə qədər irəlilətməkdir. Şübhəsizdir ki, tar çalmaq ustadlığını ba qayda not üzrə öyrənmiş, muqamati şərqidən lazımınca məlumat kəsb etmiş, elmi musiqinin nəzəriyyat və əməliyyat cəhətlərincə sənələrcə təhsil etmiş olan Tarzan ilə bu məlumatlardan bibəhrə qalan toy tar çalanlarının arasında zəmin-u asiman təvafut olub, Şərq musiqisinin tərəqqisinə kömək edənlər ancaq birincilər ola bilərlər. Musiqi məktəbi Bakıdan başqa Gəncədə dəxi mövcuddur, fəqət bu məktəbin haqqında hələlik lazımınca xəbərdarlığımız yoxdur. Hər halda o və ya bu məktəblərin irəlidəki tərəqqisi hökumətin köməyindən asılıdır. Maarif meydanında musiqi sənəti də mühüm cəhətlərdən biridir ki, orasını dəxi möhkəm saxlamaqla cəhalət düşməninə qarşı yeni bir qüvvət kəsb etmiş oluruq.